Bu gün de Furkan Suresi 74. ayədi. Kimlerdir duanı eləyənlər? Mənə dua eləyirlər. İlk öncə bunu qeyd edeyim ki, Rəhman olan Allah'ın bəndələrinin duasıdır. İbadur Rəhman. Quranda belə keçib. Rəhmanın bəndələri. Yəni Allah'ın bəndələrinin duası. Belə ki. Və Allah Taala həmən Furqan surəsində bir neçə ayədə o Rəhman olan Allah'ın bəndələrinin xüsusiyyətlərini sadalayır. Ki, yəni, bunlar filan xüsusiyyətə malikdirlər, filan filan. Və orada bir duaları var. O duanı sizinlə bölüşmək istəyirəm. Dua maraqlı duadır. Belə ki, duanın bir hissəsi fərdlə, digər hissəsi ailə ilə. Bir pillədə yuxarı qalxsaq, cəmiyyətlə bağlı duadır. Cəmiyyətlə, bəşəriyyətlə bağlı bir duadır. Buyurur, وَالَّذِينَ يَقُولُونَ رَبَّنَا Onlar belə deyərlər, ey bizim Rəbbimiz, حَبْلَنَا مِنْ أَزْوَاجِنَا وَزُرِّيَّتِنَا قُرَّةَ عَيُنْ Mənim, bizim ailəmizi, övladlarımızı, gözümüzün nuru qərar ver. وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Və bizi ailə olaraq cəmiyyətə nümunə olanlardan qərar ver. Yaxşı. Ayənin bu hissəsində deyir, وَالَّذِينَ يَقُولُونَ Hey dua eləyərmişlər. İbadur Rəhman, Rəhmanın bəndələri elə həmişə dua eləyərlər. Hər gün çalışın, ailəvizi dua eləyin. Qadınlara da aiddir, atalara da aiddir, övladlara da aiddir. Hər gün ailə duavızda yer alsın. Atalar, analar, övladlarınızın səadəti üçün, övladlarınızın hidayəti üçün, təhsili üçün, mənəviyyatı üçün hər gün dua eləyin. Ki, Quran-ı Kərimin mesajıdır. Buyurur ki, ailəni dua eləmək lazımdır. Özdə, vəlləzinə yəqulun, davamlı, bir dəfə yox. Yaxşı. Vəlləzinə qalu deyil, yəqulun ədir. Və duanın dedim, birisi fərd, ailə, cəmiyyət. Yaxşı, belə bir duadır. Və belə ki, necə dua eləyir və nə istəyir, çox cami duadır. Duanın birisini deyir ki, ilahə Rəbbim, sən nə istədi, istəyim budur, istədiyim budur, ailəmi, balalarımı, gözümün nuru elə. Qurrətə əyun, ailəm, balalarım, gözümün nuru olsun. Namusla, iffətlə yaşasınlar. Elə övladlar ki, kənar, qıraq desin, gözün aydın olsun. Maşallah, övladın filan uğura imza attı. Ya Rəb, elə bir ailə ki, üzümü ağ eləsin. Elə bir ailə və övladlar ki, gözlərimi ağlar qoymasın. Gözlərimin nuru olsun. Yəni, ibadət eləsinlər, günahlardan çəkinsinlər, salih əməliyyəsi olsunlar, nəticədə üzümə sevinc gətirsinlər. Ailəm və övladlarımı belə qərar verir. İnsan gəlir dua eləsin. Həm kişi, həm qadın. İnşallah. Hər gün bu duanı eləyin. Yaxşı. İkinci hissə nədir? Deyir, ilahi, ailə olaraq birlikdə cəmiyyətin önündə gedənlərdən bizlərə qərar verir. Yəni, biz ailə olaraq cəmiyyətə nümunə olaq. Bəşəriyyətə bir nümunə olaq, etalon olaq. Cəmiyyətə istiqamət verək. Yaxşı. Baxın, bir var, belə deyim də, pillə-pillə gəlim. İnsan ki, bir yola çıxır, gələk birinci mərifəti olsun. Mərifət yəni məlumatı olsun, hara gedirəm. Hədəfim bilsin, yolun tanısın, məqsədim bilsin. Hələ necə gəldi, yox. Əlfeynə, ələ, abayına, yox. Ata-babamda belə görmüşəm, yox. Dinimiz deyir mərifət və bəsirət. Birinci yolu gör, tanı, ondan sonra hərəkətə gəl. Birinci mərifətdir. İkinci nədir? Bunu haradan deyirəm? Əmirül Mömini deyir, ya kuməyl, ma min hərəkətin illə və əntə möhtacun fiyhə ilə mərifə. Ay, kuməyl, kuməyl səhabələrindən biridir. Hər addım ki atmaqsın, orada bir mərifətə ehtiyacın var. Kör-körana addım at. Gözü aç, ondan sonra addım at. Deməli, birinci məsələ nədir? Mərifət. İkinci məsələ nədir? Quran buyurur, və rudsə fəhcür, hicrət elə. Artıq ki, bildin, haqq nədir? Batil nədir? Da indi hərəkətə gəl. Fəhcür. Hicrət ilə. Hicrət nədir? Hicrət bir mənzil insanın daxilində baş verir.
Çünki sirat insanın daxilindədir. Riyadan ixlasa gedən yoldur, şirkdən ixlasa gedən yoldur, təkəbbürdən təvazuya gedən yoldur. İnsan hərəkət edir. Səthi özdən, dərin özə. Yaxşı, insan həqiqi özünə tərəf içində daxilən hərəkət edir. Fəhcür, hicrət elə artıq. Amma elə ki, hicrət elədən, Quran buyurur, sari ilə məğfirətin biraz tələsdə da bu qədər ləng olma. Çox ləng gedirsən. Elə hey yıxılırsan, qalxırsan, hey üzr istəyirsən, səhv edirsən. Da bu qədər də yoxdur. Da. Dur ayağa sürətdən, ömrün qısaldı, vaxtın azdı. Biraz bərk ol, tez elə, hərəkət elə. Bir pirlədən sonra əziz Allahımız deyir, sabiqu, sibqət eləyin. Keçin o tərəf, yaxşı əməllərdə başqalarını önə. Qoyma başqası səni keçsin önə. Təvazuda qabağa düş, xidmətlərdə qabağa düş. Görürsən, bir yaxşı bir xidmət olmalı, bir iş var da, bu ona baxır, o buna baxır, o birisi ona baxır. Hamısı ürəyində deyir, kaş bir dənə keçsin, qabağa məndən çıxsın. Allah deyir, sabiqu, özün keç qabağa. Sibqət elə. Yarış da, müsabiqə, sibqət, sabiqə eyni köklü sözlərdir. Allah deyir, nədir? Sabiqu, düşün önə. Öz İslam'a xidmətləri çalışın, belə olun. Cəmiyyətə faydalı olmaq da gəlir, belə olaq. Sabiqu, önə keçin. Kim tez götürdü, götürdü o xidməti. Sən eləməyəcəksin, başqası eləyəcək. Sən bir damcı ürəyində ki, bəlkə mən, o bəlkəni elə keçirdin, başqasını Allah nəsib eləyəcək. Elə mənə qalıb, başqasını Allah verəcək. Biraz minnət əlüsün, əlindən çıxacaq. Sabiqu, keçin qabağa yaxşı əməllərdə başqalarını. Beşinci ayə budur. وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Nəinki yalnız keçək, yarışaq, önə keçək, başqaları bizə baxıb islah olsun. Cəmiyyəti islah edək. Ona görə dedim, duanın birisi cəmiyyətdir. İbadur Rəhman, Rəhmanın bəndələrinin duasının bir hissəsi cəmiyyətdir. İlahi, məni cəmiyyətə yol olanlardan, çıraq olanlardan, misbah olanlardan qərar ver. Cəmiyyət mənə baxsın, hidayət olsun. Amma maraqlı məqam nədir? وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Bizi ailəvi şəkildə, bir ailə olaraq, nümunə ailə olaraq, cəmiyyət bizə baxsın, hidayət olsun. Bax, belə ailələr. Xədicə ilə Peyğəmbərin ailəsi, Əmirül Möminin xanım Fatimə ailəsi, nümunəvi ailələrdir. Belə ailələr indi də var. Bərəkətli ailələrdir o ailələr. Məsələn, xanım var ki, bir xanım ondan otursa, boşanmaq fikrinə düşər. Elə söhbət ondan. Xanım da var, o xanım gəlib ondan otursa, nə olar? Səbir öyrənər, helm öyrənər, biraz fikirləri dəyişər, baxışları dəyişər. Başaşırsan, ailən dağıdmaz. Elə ailə ol ki, digər ailələr sənə baxıb ibrət alsın. Sənə baxsına görsən, sən necə qənaətçilsən. Sənə baxsına görsən, necə səbirlisən, həlimsən, necə fədakarsan. Ailə belə olar. Ailə bu şəkildə cəmiyyəti hidayət edir. Belə ailələr həmişə olub və həmişə də olacaqlar. Nümunəvi ailələrdir. Evlərindən nur tökülür, bərəkət tökülür. Ayələr, dualar, kişi biri digərini başa düşür, xanım biri digərini, ibadət var, süplər qəzaya yetmir, Quran oxunur, tilavət olunur, qonaqlar var o evdə, qonaqlara xidmət olunur, dua məclisləri qurulur, elm var, mərifət var, savad var. Belə bir ailələr. وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Bizi ailə olaraq cəmiyyətin önündə gedənlərdən qərar verir. Görürsən, nə gözəl duadır bu dua. Bu duanı eləsək, elə hamımız da nə yaxşıdır. Amma bir dənə maraqlı bir nöqtə var bu ayədə. Deyir, وَجَعَلْنَا Bizi lilmuttəqinə, təqvalı insanların önündə gedəni qərar ver. Fikir verin. Deyir, وَجَعَلْنَا لِلْمُتَّقِنə imamən. Əimmə demir. Əimmə cəmdir. İmam təkdir. Biz deyir, amma cümlənin sonu təklə bitir. İmam kəlməsi ilə bitir. Əimmə yox. İmam təkdir. Əyimmə cəmdir, imamlar. Demir, tək-tək ayrı-ayrılıqda bizim ailənin üzvlərinin nümunə qərar ver. Tək-tək ayrı-ayrı. Deyir, bizi ailə olaraq cəmiyyətə nümunə qərar ver. Birlikdə, tək-tək ayrı-ayrı yox. Ailə olaraq, cəm olaraq biz öndə olaq, cəmaat bizə baxsın, hidayət olsun. Biraz açım sizə.
Ailədə fərqli-fərqli vəzifələr ola bilər. Kişinin bir vəzifəsi, qadının bir vəzifəsi, övladın bir vəzifəsi. Amma məqsəd və hədəf bir dənə olmalıdır. Məqsəd və hədəf bir dənə olmalıdır. Fərqliliklər bir məqsədə və bir hədəfə yönələrsə, fərqli vəzifələr, fərqliliklər bir məqsədə, bir hədəfə yönələrsə, gözəllik, rəngarənglik, harmoniya yaranır. Hamısı bir digərini tamamlayar. Çünki hamısının bir dənə məqsədi. Ailədə niyə problemlər yaranır? Çünki ailənin bir dənə hədəfi yoxdur, ailə olaraq. Biri başqa şey istəyir, biri başqa bir şey istəyir. Vəzifələrimiz fərqli ola bilər. Övladın bir vəzifəsi, ananın bir və ata. Amma məqsəd bir dənə ola. Məqsəd bir dənə olandan sonra bu fərqli vəzifələr gözəllik, harmoniya yaratacaq. Bir digərini tamamlayacaq. Yusuf Peyğəmbərin yanına göndərəndə qardaşlarını Yaqub deyir ki, gedin görüşün Yusuflə, hər əviz bir dənə qapıdan girərsiniz. Hamımız eyni qapıdan girməyin. 11 dənə övladın, hər əviz bir dənə qapıdan girərsiniz. Bir alim buna izah verirdi. Deyir ki, əgər məqsəd Yusifdirsə, hədəf Yusifdirsə, hər əviz bir qapıdan daxil olub, axırda sonda Yusiflə görüşsünüzsə, eyb yoxdur. Biriniz elmimizlə, biriniz şeyrimizlə, biriniz nitqimizlə, biriniz qələmimizlə, biriniz sərvətimizlə, biriniz nüfuzumuzlə, sonda gəlib Yusufə yetişirsinizsə, eyb yoxdur. Fərqli-fərqli qapılardan girirsiniz. Amma məqsəd birdir. Çünki məqsəd bir dənədir, hədəf bir dənədir, onda vəhdət yaranacaq. Birlik yaranacaq. Fərqliklər olsun, amma hədəf bir dənədirsə, harmoniya, gözəllik, qəşəng yaranacaq. Gözəl bir dənə rəsm əsəri yaranacaq. Allah da deyir ki, وَجَعَلْنَا belə dualin, lil-muttəqinə imamən, əyinmə yox, hərəmiz pərakəndə hədəflərlə yaşamıyor. Ailə isə bir dənə hədəfimiz olsun, hara yetişmək istəyirik ailə olaraq? Onu təyin edin, o pərakəndəliklər harmoniyaya çevrilsin. Necə ki, bax, məsələn, gözün işi nədir? Baxmaq, ayağın işi yerinmək, qulağın işi eşitmək. Bunlar pərakəndədir, fərqlidir də, hərənin bir işi var, vəzifəsi var. Amma bunlar tapışırılsa ağla nə olar? Bunların imamı ağlı olsa nə olar? Vəhdət yaranır. Amma bu gözün, qulağın, ayağın, əlin, imamın nəfsi olsa nə olar? Pərakəndəlik olar. Ağız deyəni qulaq eşitməz. Aləm deyər bir-birinə. Ona görə deyir ki, ailədə, ailə gələ bir yerə yetişsin. وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Bir dənə hədəflər olsun ailənin. Biz hara getmək istəyirik ailə olaraq? Bunu təyin edirik. Hara yetişmək istəyirik? Ondan sonra evdə ananın vəzifəsi bəlkə də övladdan çox tərbiyə eləməkdirsə, çox yük ona düşürsə, o işə o baxsın. Ya ictimai xidməti olacaqsa, o ictimai xidmətini icra eləsin. Ya atanın filan vəzifəsi varsa. Bu fərqliliklər hədəf bir olandan sonra gözəllik olacaq. Və bu gözəllik nümunə olacaq cəmiyyətə. Evdə daha kişi qadını başa düşür, qadın kişini bir dənə nümunəvi ailəyə çevriliblər, cəmiyyətdə nümunə də ola bilirlər. Ona görə Allahımız deyir ki, belə bir duanı eləyin. Deyin, ya Rəbbəl aləmin, səndən istəyimiz var. Nədir istəyimiz? Bax, duamız budur. وَالَّذِينَ يَقُولُونَ رَبَّنَا هَبْلَنَا مِنْ أَزْوَاجِنَا وَزُرِّيَّتِنَا قُرَّةَ عَيُونَ Allah, mənim ailəmi, balalarımı gözümün nuru elə. Bir də ailə olaraq وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Bizi cəmiyyətdə nümunəvi bir ailəyə çevir ki, cəmiyyət bizə baxsın, hidayət olsun. Bu da Quran-ı Kərimin dualarından biridir ki, rəhman olan Allahın bəndələri belə dua edirlər.